Dostlar, bugün hem ola bizim qonaqlarımız olsun, hem de ben size çoxdan təqdim etmək istediğim bazı materiallar var, onları təqdim edeceğim. Ama bəri başdan deyim ki, Səxavət Məmmətin verdiği məlumata göre, bugün deyəsən haradasa çıxış eləyibdi, mənə yoldaşlar dediler, Tərtər qatili, o cinayetin təşkilatçıları ve şəxsən icraçılarından biri olan Teymur Məmmədov Hikmət Mirzəyevin təqdimatıyla bəli, səhv işlemədiniz. Xüsus təyinatların keçmiş komandanı indi bilməm, təzad deyəsən vəzifə qoydular. Səxavət Məmmədin dediyinə görə Hikmət Mirzəyevin təqdimatıyla bu qatil vəzifə təyin edilib. Bu da İlham Əliyevin, bu rejimin Azərbaycan xalqına meydan oxuması kimi dəyərləndirilməlidir. Mən bunu belə qiymətləndirirəm. İlham Əliyev deyir ki, mən buyam. Mən özüm bilirəm, nəyə necə edirəm. Cinayətkar da olsa, bunu qoyuram vəzifəyə. Dostlar, bu, təbii ki, dövlətçiliyə zidd olan bir hərəkətdir. Mən bu faktları deyəndə düzdür, mən bilirəm, mən də əsəbləşirəm, siz də əsəbləşirsiniz bu şeyləri görəndə. Mən bu tip faktları sizə ona görə tez-tez təqdim edirəm, hər gün qanınızı qaraldıram ki, sizin İlham Əliyev və onun ailəsinə, onun rejiminə nifrətiniz daha da artsın. O qədər artsın ki, nəhayət günlərin bir günü aşıb daşsın küçələrə. Mən bunu istəyirəm. Çünki İlham Əliyev həyatsızcasına Azərbaycan xalqına meydan oxuyur. Qeyri-iradi həyatsızcasına belə bir şey, dünyada heç bir dövlətdə belə bir şey yoxdur ki, xalq cinayətkarı tutur, ifşə eləyir, prezident və onun ailəsi onu qoruyur. Belə bir şey yoxdur. Tez-tez deyir, mənə xəbər eləyin, mənə xəbər eləyin, mənə xəbər eləyin. Xəbər edənlərin hamısı təqib olunur, həbs olunur. Deməli, biz bu hafta eğer vaxtımız olsa bu arada geniş danışacağız. Bir bakın dostlar, İlham Aslanoğlu Tərtər boyda cinayetin üstünü asır, onu həbs eləyirlər. Oktay Gülaliyev Tərtər cinayetini araştırmağa çalışır, onu öldürməyə cəhd eləyirlər. Və demək olar ki, yarımcan vəziyyətə salıblar. İlham Aslanoğlu həbs olundu. Abid Qafarov həbs olundu. Müəyyən televizyaların fəaliyyətinə elə maneçil işlər yaradıldı ki, onlar bağlanmağa məcbur oldular. Cinayət açdığına görə. O deyir ki, mənə xəbər verin, siqnal verin. Adamlar inandı İlham Əliyevə ki, bu deyəsən ağıllanıbdır. Deyəsən siqnal istəyir. Adamlar hər cür siqnal verdilər, amma siqnalın xeyri olmadı.